Salam əziz dostlar, əziz izləyicilər, hər kəsi yenidən xoş gördük. Növbəti videomuz Bentley Continental 2005-ci ilin modelidir. Bu işlərin hamısını qeyd edirəm ki, Master Autoservisdə görürük. Və bir çoxları bizdən nömrə istəyirlər ki, zəng eləmək üçün, sual vermək üçün. Onu bilin ki, telefonla suallara cavab verməyə vaxtımız yoxdur. Ünvan da istəyənlərə onu çatdırmaq istəyirəm ki, birbaşa avtomobil təmir üçün qəbul edə bilmir. Təmir üçün yalnız növbəsiz karopka yağı dəyişməyə, motor yağı dəyişməyə, nakladka dəyişməyə və xırda para işlər görmək üçün növbəsiz qəbul edə bilir. Hansı ki, o işləri mən görməliyəm, onu növbəsiz qəbul edə bilmir və yalnız növbəyə yazır. Bu işlərin hamısını da Master Autoservisdə görürük. Əgər kimsə də o işləri gördürmək istəsə, rəy bölməsində yazsın. Biz ona ünvan göstərəcək, gəlib orada oxurda işlərini gördürə bilər. Yoxsa mən görəcəyim işlər olsa, onu növbəyə yazmalı ki, mənim tək çatdıra bilmirəm, hal-hazırda artıq növbədə 25 dənə maşın var. Deməli, arxada gördüyümüz avtomobil Bentley Continental 2005-ci ilin 12 silindirli 6 litrlik motordur. Bu avtomobillərin təmiri hər servisdə qəbul olunmur və bu avtomobilin təmiri üçün başqa bir avtoservislərdə bizim növbədə olan avtomobillərdən biridir. Əslində, bu avtomobili növbəyə yazmamışlar, bunun başqa bir avtomobili yazmışlar. Onun dostu avtomobili satıb və onun yerinə xaric elədik ki, bu avtomobili növbəyə salaq və biz də elə elədik. Deməli, avtomobili starteri işləmir. Starteri işləmədiyinə görə də bir çox avtoservislərdə avtomobilin starterini düzəltmək üçün bir çox cəhdlər ediblər, qaldırıb altdan starteri çəkişdiyiblər, nə bilim mən, oradan tok çəkiblər, buradan tok çəkiblər, altına söküblər ki, starteri oradan çıxarsınlar, amma bu qeyri-mümkündür. Bu avtomobillərin starteri çıxmaq üçün zbor, motor, karopka, xadaboy, pneuma sistemə, bütün qabaq hissəsi, bumper, hamısı çıxmalıdır ki, biz starteri çıxarda bilək. Hətta motor çıxandan sonra belə, deməli, starterin üst tərəfində turbo yerləşir. Turbo da sökülməlidir ki, starteri odan çıxarıb təmir edə bilək. İndi bu avtomobilin təmirlə başlayacaq. Artıq müayinə eləmişik. Öncə yoxladıq. Ona görə yoxladıq ki, ola bilsin ki, selektor karopkanın avtomat karopkalarda bilirsiniz ki, selektor işləməyəndə də starterə icazə vermir. Açar blokirovka salanına da icazə vermir. Bunların hamısını tam əmirli ilə yoxladıq ki, birinci yoxlayaq, sonra sökək. Yəni, boş-boşundan o boyda işi söküb, motoru çıxardıb, karopkanı çıxardıb, sonra starteri yoxlayanda baxmayaq ki, starter işləyirmiş, başqa problem imiş. Öncə yoxladıq, komputerə saldıq, bütün parametrələrə baxdıq. Yəni, sırf artıq o qərara gəldik ki, problem starterdədir. İndi bu avtomobili qaldıracaq və bunun motorunu, karopkasını, bütün xadavoy sistemini söküb çıxardacaq ki, mən starteri çıxardım. Bütün proseslərin də hamısını sizlərə təqdim edəcəyik. Ona görə də ekrana yaxından eləşin və diqqətlə izləyin ki, nə isə öyrənmək üçün, nə isə maraq doğru hissələri qaçırmayasınız. Deməli, dəyərli dostlar, artıq Bentley-ni sökürük. Yəni, elə uzun proses olacaq bu. Sadəcə olaraq, burada bəzi nöqsanları qeyd eləmək istəyirik ki, yəni, bu avtomobilin qabaq bamperini arasada tünik yığıblar, neyiniblər, sonra təmir olubdur. Deməli, bamper çıxmaq üçün burada bunun əslində botları olur. Baxın, buradan botla bağlanmalıdır. Amma o dərində görsünüz də şurupları. O şurupları buradan, bu hissədən, malyar dəmirçi, nə bilim, kim edibsə də, bamper rənglənməmişdən qabaq bunların hamısını şuruplayıb, qəşək, sonra zamaskalayıb, üstündən kraskalayıb. İndi avtomobilin sahibindən əlaqə saxladıq. Yəni ki, motor çıxmaq üçün bamper sökülməlidir. Qabaq radiator, baxın, bunlar hamısı sökülməlidir. Baxın, bunlar hamısı sökülməlidir. Amma məcburən bu, hansı ki, şurup alınan yerləri biz zamaskasını qopartmalıyıq ki, şurupu açıb bamperi çıxarda bilək. Sökürük və indi timelapse-a qoyuruq ki, yəni sökülmə prosesinin hamısını sizə göstərək.
arada onu qeyd edeyim, sizə də sökülmə qaydasını göstərirəm çətinliklərini. Deməli, baxın nə edirik? Supportu açmışıq, yəni hansı ki gövdədən. Yəni bizə lazımdır ki, bax bu disk, bu stoyka yuxarıdan bortların üst tərəfindən açacağıq. Rulovoy tiyaqanı aralamışıq. Zbor stoykalı bir yerdə, stoyka ilə bir yerdə motor, karobka, qabaq balka hamısı bir yerdə düşməlidir aşağı. Bura birləşən bütün hissələri, yəni kuzadan bura birləşən bütün hissələrin hamısını ayırırıq bir-bir və sonra altına belə bir dənə tilyaşka qoyacaq və çıxardacaq. Deməli, dəyərli dostlar, artıq baxın sökülmə qaydasında siz göstəririk tədricən və burada bütün söktüyümüz alanların hamısını göstəririk ki hal-hazırda interkullerdən hər iki tərəfdən şlanqları çıxartmışıq, baxın interkullerin içindən bu boyda yağ axıbdır. Yəni bu turbonun problemini göstərir. Avtomobilin sahibi də yəqin ki videoya baxanda görər. Baxın, interkuller içindən axan yağdır. Bu formada bərbat günlər. Bu da turbonun nasazlığını göstərir. Sağ tərəfdə həddindən artıq çox yağ axıb, sol tərəfdə də biraz azdır. Və tədricən söktükcə, baxın, bu qabaq təmiz açıldı. İndi motordan kuzaya birləşən hissələrin hamısını bir-bir ayırırıq ki, yəni bütün hissələri buna ayırə bilək ki, motor düşəndə aşağı heç nəyə maneçilik törətməz. Bor, yəni çıxmalı kənara bir dənə starteri təmiri üçün və bundan bu konsert qurtarmır. Burada yaxın gəl. Starter hələ də görsənmir. Yəni çoxlar elə başa düşürlər ki, yəni mümkün nəsə də, yəni çoxlar yazır ki, nöjəyə bir dənə onu ora girmək mümkün deyil. Mən burada izah eləmək istəyirəm. Nəinki starterə burada çatmaq, yəni açmaq. Burada görülən bütün işləri bir dənə üstdən başqa, yan tərəfdə, qabaq tərəfdə, bütün hissələrin hamısında motor bu formada çıxmalıdır kənara. Burada kitabça var. Kitabça axıdırsa da, suyu qarışdırırsa da bu formada çıxmalıdır. Starter xarabçısa da bu formada çıxmalıdır. Generatordur, onun kimi bu formada çıxmalıdır. Yəni motor bəzən bu generatorda bəzən çıxartmasaq olar. Çünki qabağı sökəndən sonra botlar qabağındadır. Bu da buradan, yəni bu hissəyə, ramaya dəyməz. Ramaya dəyməz. Çünki bu boltu da o ramanın arasında qalır, çətinliklə çıxır. İndi starter daş sökmək üçün hələ bir belə burada şey sökülməlidir. Glushitel çıxmalıdır, turbo çıxmalıdır, sonra kollektor çıxmalıdır, starter bax bunun alt tərəfində yerləşir. Yəni çox bir əzablı, bərbat bir yerdədir. İndi buranı da sökək, çıxardaq startermizi. Baxaq görək, bunun dərdi, azarı nəymiş o starterin.
değerli dostlar, artık ertesi gündür. Dünün demek olar ki beyin tormozda açtı. Bakın bak bu turbo. Bu turbo burada sökülüm halda rahat görsənir. Ama bunun bir dana boltu elə bir yerdədir ki. Onun için xüsusi açar yeri bağlamışıq. Bakın bak bu. Bu boltu görürsünüz da. Burada turbo bura bağlananda orada açar girməyə mümkün deyil ki yeri olsun. Bir təri gedib xüsusi açar almışıq. Kardan vardı ama böyle bir təri nazik. Balaca trişotkanın qalovqasından bir təri açmışıq. Və məşhur starterimiz burada yerləşir. Bir dana bu starteri görə bu boyda motor, karopka, karopka motor düşəndən sonra da turbo, bütün şlanklar hamısı quruyub. Burada bunun altına gidən ştekerler, şlanklar, hələ bunu demək olar ki, bəlkə də indiyə kimi sökülməyibdir. Və bərbat halda şnurların ştekerleri hamısı quruyub, çıxartdıqca rezinlər hamısı oxalanıb tökülür. Starteri çıxartdıq, indi baxaq görək bunun qarnının ağrısı nəymiş. Məniz dostlar, bu avtomobilin Bentley'nin starterini çıxartdıq. Eyni. Baxın, kod belədir. Volkswagen starterindən təxminən mənim yadıma gəlir. Hansısa da Audi'nin Volkswagen starterinə oxşardı. Eyni qaydada. Kodu da 0001108206. Kod da belədir. Burada çəkişdən vurub, buranı da əziblər. Buradakı kod görsənmir. Belə bir kodu var. Və o boyda motor, o boyda həngəmə bir dənə bu şotkanın ilişib qalmağına görə baxın, şotka xarab olmayıb da ilişib qalıb orada. Yanıqdır. Çox güman ki, yakırda nəsə problem yaradıb da, amma yenə də yoxlayacaq indi. Yakırın ağızları harası xarab olub. Şotkada yapışıb qalıb ağzında. Sökək baxaq görək indi şotkaları çıxardıq, bunu təmizləyək görək. Yakırda problem yaranıb yoxsa yox. Dəyərli dostlar, artıq 3 gündür ki Bentley burada asılı qalıb. Bentley'nin deməli starterini gətirdilər, təmir elətdirilər, gətirdilər. Çayda bir Volkswagen starteridir, yəni onu da göstərmişdim sizə. Ekranda yazıram AutoSelect kanalımızda, hansı ki avtomobil incələmə kanalımızda. Həm Bentley'nin incələməsini aparmışdıq, həm də burada bir dört göz var, onun incələməsini aparmışdıq bizim izləyicilərimizin xahişi ilə. Deməli, əziz dostlar, burada motorun hər bir şeyini hazırladı, amma karopkanın üstündə, bu motorun karopkanın üstünde motorun klapanları var. Hansı ki burada bakın bu trubkalar hamısı gedir buradan motora, oradan turbonu idare eləmək üçün, açmaq üçün, bağlamaq üçün və burada bəzi şlanklar qurulmuşdu və hə baxsa bu avtomobilin çox güman ki karopkasını çıxardıblar, bilmiyorum neyin iplərsə burada. Burada klapan vardı. Bu klapan ayağı qırıq vəziyyətdə açıq durmuşdu. Bu tərəfi də takılmamışdı. Burada hansı ki avtomobilin sürücü tərəfdən olan turbonu idarə edən. Bu tərəfin isə burada şlanklar qurmuşdu və düzgün yerə takılmamışdı. Bu şlank buradan üst tərəfdən belə gəlirdi. Maşını qaldıranda yuxarı ora harasa dirənib şlankı qatlayırdı. Həmin şlank da birini çıxartdıq, bir də baxın beləcə cırılmışdı. Bu formada cırılmışdı. Başqa şlankla əvəz elədik. Şlank aldıq, şlankları dəyişdik burada. Yəni burada olan sınıq hissələri. Bu hissəndə hansı ki qırılmışdı. Bunu sıxoy svarka ilə müşdüyünü svarkaladıq, sıxoy svarka ilə və xamutunu taxdıq bura. Əslində bunun hamısı baxın yerlərindən çıxardıblar. Şlanklar quruyub deyə yerinə qayıb taxa bilməyiblər. Hamısı demək olar ki havada qalmışdı, tərpənlikcə qırılırdı. Bunun hamısını biz beləcənə möhkəm xamutla ora-bura bağladık ki tərpənməsin. Hətta bunun bu trubkası, burada su pompası var. Hansı ki bunun da botlarını, çoxunu bağlamayıblar. Baxın belə-belə oynayır. İndi bunlar da yerinə bağlayıb artıq motoru yerləşdirəcək.
qanadları artıq yığdıq, bir dənə quş deyə qalıbdı. İndi xodlayanın da akmət ölməyibsə, starteri yığırsa da darılayacaqdır. Gəl, çəkilişlə özümüz xodlayırıq ki, bura evokatorla gəlmiş maşındır, hər şey ola bilər. Ona görə də çəkilişi dayandırmadan xodlayırıq. Gəl. Sen oradan çektin, ben oradan esas maton. Bismillah. Starter ərlənməyini hərləyir. Yaxın gəl. Starter işləyir. O bunu... Avtomobilin sahibi de demişdi ki, ağır xərlənir, geç xodlanır. Starterin yanmağı da elə bunun cübatındandır. Bir iki də WhatsApp bağlayıq, benzin kaçaqdasın. Çox çıxmayıb ya. Starter turnu da basmasan olmuraq. Əsas oldu ki, starter fırlayır. İşimiz uğurla baş verdi. Evokatorla gelmiş maşındır. Baxın, starterin yanma səbəbi də elə bir sırf belə işte, söhbətlərdəndir. Tüsüye bak. Qaldı işimiz qalan sabaha, quruş deyil sabah bağlayaq. Sonra xadaboyunun bəzi hissələri var, onları yığaq. Onları da yığandan sonra kompüterə salaq baxaq görək nəyə görə bu ağır xorutlanır. Çox güman ki, motorda yağ yemə də var. Hal-hazırda quruş deyil bağlı deyil deyə tüstülüyür, kremaları aralayaq. Bugünkü işimiz bu qədər, sabahları inşallah davam edəcəyik. Deməli dostlar, Bentley starterini qoyduq, xodlanır, sönür. Avtomobilin sahibinə zəng elədik, dedi ki, yəni xodlanırdı, problem yox idi. Amma baxın burada sveçalar hamısı yağın içindədir, bərbat gündədir. Sveçaların hamısının başına yağ dolub, sveçalar qapqara bu gündə. Hətta bu avtomobilin turbosunun içində də yağ var idi. İndi sveçaları çıxartmışıq, yandıraq, bağlayaq, üstünə yoxlayaq, görək nə görsəlir. Deməli, hələ ki bu kolliktor bəzilərinə imkan vermir çıxartmağa. Digər tərəfi də çıxartmışıq, baxın üst qışqadan. Deməli, bu tərəfi də çıxartdıq. Baxın, hamısı yağın içində, içi sveçanın başları yağla dolu. Bərbat gündədir. Babin başıdır, baxın, hamısı yağın içində, bu formada. Ona görə də bir boyluyur işləmir. İndi sveçaları çıxardıq, burada baxaq görək, bura nə gündədir. Hər ehtimala qarşı şamı bağlamamışdan qabaq kompres da yoxlayırıq. Bu avtomobillərdə kompres 9 olmalıdır. Gəlin yoxlayaq, baxaq görək kompres nə qədərdir. Fırla görək. Yax. Gördüyünüz kimi kompres 7-yə zorla qalxır da. Yəni ikinci krukda 7-yə qalxmalıdır. 7-yə zorla qalxır. Hətta buna baxın. Üstüdə çıxır oradan, pirlibat edir. Yax, yax. Heç bu 6-ya qalxmadı. Bir də. Bir də. Yax. Heç 6-ya qalxmadı bu tutumun kompres. Ona görə də bax, bu sveçaları istadır, bərbat gündə işləyir. Hələ ki burada üçünü yoxlaya bildik. Bunun altındakı olanları da açıq yoxlamaq üçün bu üst tərəfə ötürməlidir. Keçək bir tərəfə baxaq.
Dur görək. Ya. Bu da indi yox la. Yaxşı, yaxşı. 4 sonra da bir de kalktı 6'ya. Bir klinize kırıktan sonra. Yani 4 yoktu. Ne demek olar ki bu kompres değil. Bir yer yok muydu bu silindiri. Ha, fırı. Ya, 6 yarım. Hamzı zayıftı, hamzı. Bizden az da 8'e kalktı su. Hatta ona bak, onun içinden benzin tutuluydu orada. Benzin pirli bateriyip benim, hasta farsunka. Maşın sahibi de deyirdi ki normal iş değil. Takıldı, davay. Vur. Ya, ya. Bu böyle kuru gözlü. 12 olmalıydı. 4 yarım, 5. Birincisi maralı olur, eyvallah. İkincisi maralı. Ya, han. Yok, ya krişkadan akır. Krişkanın halqası olur. Yok, krişka halqası olur. Az da her yerine yağlıdır. Halqa praflar da. Ya, yani bu 8 yarıma kalktı biraz. 8-2. Demek olar ki, mühərrikdə kompres deyilən şey yoxdur. Yarısı yoxdur. Hətta buradan görürəm, silindirin başları, bilmirəm, kamerada görsənir burada. Silindirin başları bərbat gündədir. Yağ, benzin, hər şey var içində. Nə, svesaları baxılıyaq, görək nə görsədir. Qeyd edeyim ki, burada YPG işarası gəlirdi ekranda. YPG işarası o deməkdir ki, yəni yanacaq təzyiqi bu avtomobildə zəifdir. Bunu da nəzərə alsaq ki, bu avtomobil yəni dayanmış avtomobildir. Starterinə görə xeyli dayanıbdır. Ona görə də ola bilsin ki, nasos setkası çirkinlənib, nəsə də ağzına yapışıb qalıbmış, amma işlədikcə düzəldi o problem. Periboy itdi. Hal-hazırda periboy yoxdur. Və karopkada yəni yerindən 3-cü korsla götürürdü. Belə bir səhvlər var karopkada. Priključatel, tiptronik, raspoznavanie, cipi, karotki, zamykarena, plus. Vədə signal, nagruzki, sabşenia, aşibka, blok upravlenia, dvitela. Motordan gələn signal yəni düzgün gəlmir. Belə bir səhv var. Motorda da olan səhvlər, bir çox səhvlər var. Bunlar ola bilsin ki, hamısı bu düzgün işləməyənə görə verirdi. Və avtomobil gələndə biz bunu sökməmişdən qabaq belə bir səhvlər var idi. Termostat işləmir, ventilatorun datçikini düzgün görə bilmir, işləyir, ventilator açır bu dəqiqə. Qızma dərəcəsi də 90-dadır bu dəqiqə. Amma belə bir səhvlər var idi, 7 dənə səhv var idi, biz işə salmamışdan qabaq. Hətta mən kompüterə saldım ki, bəlkə ruçnoy pneumanı qaldıraq, çünki maşını itələmək qeyri-mümkün idi. Qaldırıb altından hava vurduq, videoda da var orada. İndi aşifikaları silib bir də yoxlayacağım, görək karopka dəyişirmi. Yəni bu avtomobil evokatorla gəlib deyə biz bilmirik bunu nəyə. Çünki avtomobil sahibi deyək, görək nəyə var, nəyə yoxdur, mənə deyərsən. Aşifikaları silək, baxaq görək nə səhvlər qalır. Düzəldi ha, elmo təmizdir.
aşıbıkların, avtomobillerde olan aşıbıkların hamısı silerinden sonra hansı ki gelende olan aşıbıklar kaldı. Datçıkın aracın temperaturu, o bumper turning olup diye o datçıkı çıkardılar oradan. Motorun registrasiya, aprasit registrasiya sabıtı blok pravleniya dvitil 2, bu de, o demektir ki sağ tarafta olan qaz paylayıcı bal düzgün işlemir, yani düzgün saymır. Elektromagnetik klapan, agresiyonu, davleniya, naduv, karotka zamikaniya, turbanın sağ tarafının turbasında, yani açıp bağlamak prosesinde problem var. Klapan sistemi, vitres toplum baka, bakın havalanma sistemi, orada bir tane adsorberin kulağı kırılmıştı. Biz de onu kleyledik, koyduk. Sonra termostat, o səhvi var idi, gələndə o da var idi, yenə həmən səhv idi. Qaz paylayıcı bağlıyorsunuz, bu da ayrıca səhv verir. Bu iki dənə, üç dənə həmən səhvlərdir. Prepustoy klapan turbanın səhvini verir. Klapan zaslonki, zaslonkanın yegerin səhvini verir. Klapan regulovka davleniyə naduva, yəni həmən turbon səhvini verir. Elektromagnetik klapan, elektrogravistki apor dvitilə. Bunların paduşkasında paduşkanı bərkitmək için belə bir elektron hissə var. Paduşka bərkir ki, yəni rıvoku yerinə möhkəm götürsün. Onun da bir tərəfi bu tərəf qırıqdır, yəsi bilir onu demişik. Datçik davleniyə tormozun magnistrol stutilis tormozun sistemi. Tormozun sistemində tormozu gücləndirici əlavə hissə var, o işləmir. Qalanlar da sidenya olan hissələrdir, onlar, yəni onların bir önəmi yoxdur. Biz yenidən indi burada karopkaya ayrıca baxmaq istəyirəm mən. Bir dənə karopkaya ayrıca baxaq, görək karopkanın səhvi silindimi və adaptasiya eləyək, əgər varsa da funksiyası və bir də sürət yoxlayaq. Periboy demək olar ki tam düzəldi, ventilator açır, YPC şerası itdi, injektorun şığı yanmağı da ona görədir ki burada hansı ki bu səhvlər var motorda. Karopkanın səhvi itib və indi yoxlayırıq.